Herkese salam dostlar, sizinlə mən Rəhimli Möminə xatun. Videoma xoş gəlmisiniz. Bugün mən sizə öz günümü, rutinimi, yəni vlogumu göstərəcəm. Gəlin çox danışmayaq, tezliklə vlogumuza başlayaq. Salam dostlar. İndi səhərdir və mən hazırlaşıram məktəbə. Ona görə sizə çəkirəm. Get ready with me to school. Mənimlə məktəbə hazırlaş. Əgər siz mənim birinci videoma baxmısınızsa, onda bunu görmüş olarsınız. Belə bir ceket. Mən niyə buna kurtka demişdim? Niyə buna kurtka dedim? Biabır oldum. İndi giyinək. İndi nə tərsi bir şey tapım. Belə. İndi sıralar seçəcəm. Bu gün mən seçəcəm bu gülü. Saçımızı da yığırıq. Victoria's Secret'də. Mən də hazıram və gedirəm məktəbə. Bay bay. İndi fiziki tərbiyə dərsidir. Mən də qərarı gəldim ki, ən yaxşısı riyaziyyatla biraz məşğul olum. Çünki məndə riyaziyyat məşğələsi olacaq. Topludan işləyəcəm. Köhnə toplu. Mən indi işləyəcəm. Müxtəsər vurma düsturları. 1, 2, 3, 4, bu qədər səhifə. Və bunları tam əzbərləmək. İndi isə məndə olacaq riyaziyyat məşğələm. Ondan sonra da tam boşam. Kombinim belə. Qara şalvar və yeni köynək. Belə. Mən indi tez gedirəm riyaziyyata və evə qayıdacağam. Mən hazırlıqdan qayıtdım. Axırı biraz yedim, içdim. Düzü bugün günüm də qəşəng keçdi. Yəni məktəbdə də günüm qəşəng, hazırlıq günüm də yaxşı keçdi. Müxtəsər vurma düsturları mən deyə bildim. Çox şadam ona görə. Çünki mən müxtəsər vurma düsturlarını belə çox çətinlik çəkirəm. Riyaziyyat özü çətin gəlir və mən bu ildən riyaziyyatın üstünə daha çox durmağa başladım ki, nəhayət başa düşə bilim riyaziyyat nədir. İndi mən istəyirəm biraz dərslə məşğul olaq. Mən qərar gəldim ki, biologiya güvəndən birinci ilk öncə oxuyum, öyrənim. Mən oxuyub öyrənəcəm bir rəpəli sinifi və öyrənəcəm bakteriyalar. Bakteriyalar mövzusu düz desəm mən çox sevirəm. İlk dəfə bakteriyaları öyrəndə mən başa düşdüm ki, bakteriyalar çox maraqlı mövzudur. Rəpələr sinifi və bakteriyanı başlayaq. Səlam. Like atın. Mən bir dərs oxuyamayacağam. Problem. Bir daha da sizə bir şey demək istərdim, amma daha doğrusu təşəkkür etmək istərdim. Təşəkkür etmək istərdim ki, sizin şirin, gözəl yazsınız yorumlara ya da məsələn mənim məktəbdə hazırlıqda məni görəndə deyirsiniz ki, sənin videoların çox gözəldir, axıra qədər baxdım, bəyəndim, dinləməyin çox gözəldir. Belə sözləri oxuyanda ya da eşidəndə inanın doğrudan çox şad oluram. Yəni doğrudan da çox sevirəm belə sözləri eşitməyə. Hansı belə uzun yorumlar olanda ki, sən məni motivasiya edirsən, sənin çəkdiyin videolar doğrudan da çox gözəldir. Yəni doğrudan da çox sevirəm belə sözlər eşidəndə. Sizin belə sözləriniz, dəstəyiniz mənim üçün də bir motivasiyadır. Bu sözləri eşidəndə daha da çoxlu videolar çəkmək istəyirəm sizin üçün. Ona görə bütün ürəyimdən sizə çox təşəkkür edirəm, çox minnətdaram. Dostlar, mən də gedirəm anamla dadlıya. Oradan biz baxmaq istəyirik hansı bir şirniyyatları və onları almaq istəyirik. Yarın göstərim, mən də geyinəcəm. Qara şalvar və belə bir kofta. Məncə yaxşıdır. Bunu.
Mən hazır. Deməli dostlar, biz qayıtdıq və gəlin sizə bizim aldıqlarımızı göstərim. İlk öncə sizə Dallıdan aldıqlarımızı göstərim. Birinci belə bir Snickers tortudur. Fikir verməyin, qardaşım biraz yemək istədi, ona görə yəni özü tort belə idi. Cheesecake tiramisu. Bir tort, o da Eskimo tortudur. Ən axırıncı bananlı tortdur. Biz onu ikinci dəfə götürürük. Doyurdan da çox dadlıdır. Məsləhət görürəm. Ne güzel görsen böyle. Bizim bazar store paketimiz. Fanta. Kardeşimin çok sevdiği barney. Benim barneyim. Kardeşim barneyleri çok sever. Ben seviyorum barney. Şokolat da var. Ketçup. Ketçup. Makaron spagetti. Bu, düzü mən bunun adını çox tam dəqiq bilmirəm. Belə turşu olan bir şey. Doorbell yazılır. Food Toybox'da. Deməm mən səhv. Oha. 2 litrlik yağ. Pendir o. Şimdi çipsi düzdayak. Tipsi. Chips yapar. Bu kırmızıdır. Bir limon, bir fire. Bir kırmızı, bir fire. Bu mənim ən sevdiyim O Lay'slərdən kırmızı olabilir. değil, o fire'dır. Ha. 2 dənə belə yoğurt var. Bir dənə belə yoğurt. Çox dadlıdır, mənim çox xoşuma gəlmişdi. Qızlar, bir o. Makito, çiyələkli makito. Ən sevdiyim içki ola bilər. Kofelər. 1, 2, 3, 4, 5. 5 tane kofi. Əvvəlki videomdan görmüş ola bilərsiniz ki, mən bu kofini çox sevirəm. Bizim Bazar Store'dan və Dadlıdan aldıqlarımız. Axırıncı da göstərməyi unutdum. Adı neydi? Kahı. Hə, kahı. Sizcə bu kahı nə eləmək istəyirik? Biz bundan eləcək çiğ köftə anamla. Gəlin tezliklə başlayaq çiğ köftə eləməyə. Yürü, 2 stəkan yağını doldur. 1 stəkan yağı. Kaçap, kaçap. Kaçap, kaçap. Kaçap, kaçap.
gördüyünüz kimi, yəni doğrudan deyirəm, çox dadlı idi. Yəni bəlkə mən çoxdan çəkib demirəm, amma doğrudan deyirəm, çox dadlı olubdu. Yəni sizə də məsləhət görürəm, əgər boş vaxtınız olsa, istəsəz elə bilərsiniz. Yəni orada deyirəm, çox mükəmməl olub. Dostlar, və videomun sonunda belə çatdı. Ümid edirəm hər biriniz videomu bəyəndiniz. Bəyəndinizsə like atıb, yorum yazıb və abunə olmağı unutmayın. Sizinlə mən Rəhimli Möminə xatun. Görüşənədək.